Xan Əmirov Elxan Əmirxanoğlu Cəlləbad rayon Soyuqlaq kənd sakini, Rusiya dövlətinin vətəndaşı, Rusiya dövlətində Azərbaycan cəmiyyətinin üzvü. Mən ölkə başçısına İlham Əliyevə müraciət edirəm ki, cənab prezident, mən xahiş edirəm ki, mənim qəbul eləsiniz, mən Azərbaycan Respublikasında Cəlləbad rayonunda ilişib qalmışam, məni Cəlləbad rayonu icra hakimiyyətinin müavini Hüseynov Sabir Ağa Hüseynoğlu dələduzluq yolu ilə 35 min manat pulumu əlinə keçirib, aldadı, batıb verilir. Bugünkü gündən ki, mən səfir həyəti keçirirəm, mən çöllərdə qalmışam. Mən Rusiyada olduğum zaman İlham Əliyevin, Prezident İlham Əliyevin çıxışına baxdım. Orada gördüm ki, İlham Əliyev deyir ki, Rusiyada yaşayan, xarici dövlətlərdə yaşayan sahibkarlara şərait yaradın, gəlsin Azərbaycanda investisiya yatırsınlar. Burada olan bəzi işçilər götürsünlər, cəmaatı işləsinlər. Mən də öz əlimdə olanı, mən uzun müddət Rusiya dövlətində yaşamışam, gəncliklərim orada olub. Mən də əlimdə olan mülkümü, malımı götürüb gəlmişəm Azərbaycan. Gəldim Cəlləbad rayon icra hakimiyyətində Hüseynov Sabir Ağa Hüseynoğlu məni qəbul elədi. Mənə dedi ki, bəli, prezidentin belə çıxışı var, biz sizə dəstək olacaq. Biz burada sənə şərait yaradacaq ki, sahibkarlığın məşğul olsa. Mənim bu dələduzu vəzifədə işlədiyi zaman, mən də onun otağına girəndə, orada Azərbaycan Respublikasının bayrağı, cənab prezidentimizin portreti gördüm. Mən də inandım ki, belə, burada belə bir dələduz adam işləməz. O da mənə alladı, küllü miqdarda 35 min manat pulumu əlinə keçirib. Günün bugünkü vaxtına kimi mənim üstündən xeyli müddət keçməyənə baxmayaraq, mənimlə şikayətimə baxan var, qalmışam çöllərdən, mənim heç kim qəbul eləmir. Cənab prezident İlham Əliyev, sizdən xahiş edirəm ki, məni qəbul eləyəsiniz. Mən çöllərdə qalmışam, mən Rusiyaya qayıdıb gedə bilmirəm, 5 ailə sahibiyəm, 5 nəfər bir ailə üzvü qalmış o çöllərdə, şikayətimə də baxan yoxdur. Xahiş edirəm ki, məni qəbul eləsiniz, mənə bir yol göstərəsiniz ki, mənim şikayətimə baxılsın, mən çıxıb gedim Rusiya vətəndaşı, Rusiya dövlətinə. Hətta mən burada deyəndə ki, mən Rusiya dövlətinin vətəndaşıyam, mənə çox Rusiya dövlətinin prezidenti Vladimir Vladimirovla çox ağır təhqiri sözlər də deyirlər ki, sən onun vətəndaşından ged o sənə kömək eləyəsən. Xahiş edirəm ki, mənə kömək eləyəsiniz, mənim pulumun qaytarılmasında mənə kömək eləyəsiniz, mən çıxıb gedim buradan Rusiya dövlətinə. Çox sağ olun.